Möhtərəm Araz News müxatəbləri, sizləri gündəm proqramı ilə salamlayıram. Azərbaycan Cumhuriyyətinin 100-cü il dönümünün mərasimi Bakıda keçirildi. Quzey Azərbaycanın baş kəndi Bakı şəhərində 28 May 1918-də elan edilən Azərbaycan Cumhuriyyətinin 100-cü il dönümü qutlandı. Cumhurbaşqanı İlham Əliyev Cumhuriyyət anıdının önündə düzənlənən mərasimdə iştirak edib, milli marşın oxunması ilə birgə anıda çiçək qoydu. Bugünün münasibəti ilə Quzey Azərbaycanın qardaş ülkəsi Türkiyənin başçılığı ilə dünyanın bütün önəmli ölkələri Azərbaycan Türk xalqına təbrik mesajlarını göndərdilər. Amerika, Rusiya, İngiliz, Suiz, Sued, Özbəkistan, İtaliya, Fənland, Güney Kore, Sudan, Mərakeş, Yunan, Kuba, Macaristan, İspaniya, Gürcüstan, Birləşmiş Ərəb Əmirlikləri, İraq, Çin, Rumani, Qazaxıstan, Litvanya, Almanya, Qırğızistan, Misr, Tacikistan, Ukrayna, Türkmenistan, Belçik, Hindistan, Norveç, Ərəbistan, Lübnan və Kurovası kimi çox sayda ölkədən İlham Əliyevə təbrik məktubları göndərildi. Habelə Avropa ölkələrinin nümayəndələri Cumhuriyyətin 100-cü doğum günün Azərbaycan türkçəsi ilə təbrik etdilər. İngilistanın baş kəndi Ləndəndə Azərbaycan Xalq Cumhuriyyətinin 100 illik doğum gününə həsr olan mərasimdə Böyük Britaniya hökumətinin Avropa və Amerika üzərə dövlət baxanı Alan Duncan ölkənin baş naziri Tereza May-nin təbriklərini Azərbaycan Türk millətinə çatdırıb elə dedi. 100 il əvvəl doğuda ilk demokratik cumhuriyyətinin qurulması çox önəmli tarixi olaydır. Qadınlara oy vermək hüququnu hətta Böyük Britaniyadan əvvəl verən Azərbaycan bu yolda digər ölkələrə örnək oldu. Artırmalıdır ki, yayılan bütün dövlətlərin təbrik mesajlarında 1918-də qurulan Azərbaycan Demokratik Cumhuriyyətinin yüksək səviyyədə demokratik və öz zamanında dünyanın önündə gedən ülkələr və cumhuriyyətlərindən olduğu vurğulanıbdır. Bu münasibəti ağırlayıb önəmini göstərmək üçün May ayının 28-də saat 20:35-dən sabaha dək İstanbulun Fatih Sultan Məhəmməd körpüsü Quzey Azərbaycan bayrağının rənglərində işıqlandı. 28 May 1918-də Gürcüstanın Tiflis şəhərində Məhəmməd Əmin Rəsulzadənin başqanlığındakı Azərbaycan Milli Şurası Azərbaycan Cumhuriyyətinin müstəqilliyin elan etdi. Cumhuriyyətin istiqlal bildirisində ırk, din, məzhəb və cinsiyyət fərqi qoymadan bütün vətəndaşlara bərabər hüquqlar tanındı. Bu cumhuriyyətin memarı və qurucusu Məhəmməd Əmin Rəsulzadə bütün dünya, özəlliklə Türk dünyasının siyasətçiləri önündə dəyərli bir yerə sahibdir. Türkiyə Cumhuriyyətinin qurucusu Milli Öndər Mustafa Kemal Atatürk Rəsulzadənin haqqında elə deyibdir. Mən dünyaya səndən 3 il öncə göz açdım. Ancaq bütün Türk aləmində Türk Cumhuriyyət bayrağını ilk dəfə sən qaldırmısan. Və bayraq əmməsin deyə mən sənin əlindən alıb Türkiyə üzərindən qaldırmışam. Əmməz demişsən bu bayraq ənməyəcəkdir. Toyuq ətinin ucuzluğu və bahalıqlara qarşı etiraz üçün toyuqçular Cumhurbaşqanlığının binasının önündə toplandılar. Döşənbə Xurdad ayının 7-si toyuqçular bütün ustanlardan Tehrana toplanıb, Cumhurbaşqanı Ruhaninin binasının önündə dinc olaraq etirazlarını bildirdilər. Yerli xəbər qaynaqlardan gələn quzarışlar əsasında bu dinc toplantıda hər ustandan 15 toyuqçu qatılıbdır. Etirazlara qatılan toyuqçulardan biri öz sorunlarını elə anlattı. 3-4 ay bundan öncədən toyuq becərtmək ehtiyacları getdikcə bahalaşmağa başladı. Elə ki, Ordibeş dağının ilk günlərində toyuğun dəni, vaksəni və konsantrəsi bir ay ondan öncəsi ilə qiyasda 2 qata qalxdı. Ancaq Tehranda oturan sorumlular bu bahalıqlar ilə birgə toyuq ətinin bahalaşmasına izin vermədilər. Mötəriz toyuqçular dəfələrcə toyuqçular ittihadiyyəsinə etirazlar və istəklərini göndərilməsini açıqladılar.
Ancaq toyuqçuların dediyinə görə, bu ittihadiyyənin çalışanları dövlətdən dəstur alırlar. Bu yüzdən Döşənbə günü toyuqçular öz şüarlarında bu ittihadiyyəni dövlətin cirəyyəni adlandırdılar. Onlar ha belə Əkincilik Baxanı və Toyuqçular Yönetmənliyinin dəyişməsini istədilər. Artırmalıdır ki, geçən il Azər ayında toyuqçular sorunlarının çözülməsi üçün Cumhur Başqanlığının önündə toplanmışdılar. Ancaq Dövlət və Əkincilik Baxanlığı onların istəklərin yerinə yetirməyiblər. Urmu şəhrinin taksiçiləri əyalət meydanında şəhərdarı binasının önündə etirazi bir toplantı qurdular. Seşənbə Xurdad ayının 8-i Urmu şəhrinin taksiçiləri bu şəhrin əyalət meydanında olan şəhərdarı binasının önündə toplanıb öz etirazlarını bildirdilər. Bu etirazi və dinç toplantıya qatılan taksiçilər öz istəklərin bir bənerin üstündə yazıb əllərində tutmuşdular. Biz şəhər içi taksiçiləri olaraq sorunlarımızın çözülməyin istəyirik başlığı ilə başlayan bu bənerin üstündə taksiçilərin sorunları elə sıralanmışdı. Əməkçilik biməsi, isnəb və tepsi tək interneti taksiların göbələk kimi artması, kirayələrin azlığı, şəxsi maşını ilə musafirkeşlərin çoxalması, özəlliklə şəhristandan gələn maşınlar, insafsız cərimələr və rahnumayranəndəginin sürücülərə ədəbsizcə davranması, taksiçilik ittihadiyyəsində üyə olan sürücülərin səham durumunun aydınlanması. Dinç təzahürata qatılan sürücülər bütün maşın ləvazimi və günlük yaşamlarının həzinəsinin artmasına toxunaraq kirayələrinin az olduğundan giləyli idilər. Onlar Ustan və Tehran sorumlularından istəkləri və sorunlarının eşidilməsi və yerinə yetirilməsini istəyirlər. Miyana şəhrinin imam cüməsi qadınların şəhərdə çərx sürmələrinə şiddətlə qarşı çıxdı. O, ədəbsiz və cinsəl bir baxışla qadınların çərx sürməyin kişilərin qeyrətsizliyindən asılı bildi. Xamneyinin Miyana şəhrindəki nümayəndəsi və Miyana şəhrinin imam cüməsi Əbdullah Məhəmmədi cümə Xurdadın 4-ü namazın xütbələrində İxtilaslar, keçinmə sıxıntıları, insan haqlarının ihlalı və minlərcə buna bənzər sorunları görməzdən gəlib, ədəbsiz və cinsəl baxışla toplumun tüm möcüzələrin qadınların çəx sürməyində görüb, gələnəklərə ayqırı adlandıraraq elə dedi. Bir iddə Miyana şəhrində çəx sürmək qrubu təşkil edib, bununla birlikdə qeydətsiz kişilər qadınlarına support qeydirib və çərxlə şəhərdə gəzdirirlər. Molla Məhəmmədi insanların dindən və məcidlərdən soğumasının nədənlərin gözə almayaraq, xalqın Miyanada məcidlər və cəmaət namazlarına gəlməməzliyindən giləyləndi. O qadınların çərx sürməyin qəbullanmayan qonu bilib qəzayı və intizamı qüvvələrdən onların tutuqlanmasını istədi. Qadınların çəx sürməyin fəsad amili adlandıran Məhəmmədi, öz istəkləri və mənfəətlərinin yönündə şəhidlərin adın ortaya çəkən və qullanan digər sorumlular kimin, İslam yolunda bu qədər şəhid fəda oldu ki, bizlər fisada şahid olmayaq, amma təəssüflə bir iddə şəhidlərdən belə utanmayırlar deyə vurğuladı. Məhəmmədi Miyananın imam cüməsi, intizami qüvvələr qadınların çəx sürməyin önləmədiyi surətdə, özü bir iddə cavanlarla birlikdə lazım olan işləri görüb, onlarla şiddətlə qarşılaşacaqlar deyə hədələdi. O artırdı ki, bu hicabsız qadınların biri zamanında tutuqlansaydı, indi biz bu mövzuun günbəgün genişməsi ilə üzbəüz olmazdıq. Gərəkli işlərin görünməsi və şiddətlə qarşılaşmanın anlamı, nə işlər görüləcəyi və bu sözlərin dərin mənası və qorxulu hədələri tam olaraq bəlli deyil. Artırmalıdır ki, bundan əvvəl də Əli Xamneyi qadınların çərx sürməsinin, toplumun fəsada çəkilməsinin amili və qadınların iffətləri ilə münafatlı bildi. O, 95 ilinin Şəhrivər ayının 20-sində Fars xəbərquzarisinin istiftasının cavabında qadınların umumi yerlərdə və naməhrəmlərin gözləri önündə çərx sürməsi
kişilərin diqqətlərinin və toplumun fəsad və fitnəyə çəkilməsinə nədən olar və bu işin görünməsi tərk olmalıdır deyə ifadə etmişdi. İran və Türkiyə futbol maçında Milli Hərəkətin fəallarının İstanbul qolu stadionda 28 mayıs Azərbaycan Cumhuriyyəti təsisinin 100-cü il dönümünü qutladılar. Onlar faşist qrupların propagandalarını kölgədə buraxdılar. Bütün Azərbaycan Ocaqları adlanan Milli Hərəkətin fəallarının İstanbul qolundan bir qrup İran ilə Türkiyə arasında oynanan futbol maçında hazır olub, 28 mayıs Azərbaycan Cumhuriyyətinin təsisinin 100-cü il dönümündə Azərbaycan bayrağın əllərində əstirib çeşitli şüarlar ilə Güney Azərbaycanın milli mücadilə verənlərindən öz himayətlərini bildirdilər. İran İslam Cumhuriyyətinin konsulusluğu müftə bilit və İran adlanan ölkənin bayrağını dağıtmaq ilə öz tərəfdarların stadioma çəkməyə çalışdı. Artırmalıdır ki, bəzi faşist qrupların pənahəndə üzvləri çağırış verib Fatih stadionunun platformun öz qruplarının şou səhnəsinə döndərməyə çalışdılar. Ki, milli fəalların şüarları və müqəddəs Azərbaycanın üç rəngli bayrağı ilə onların reklam və propagandaları kölgədə qaldı. Əraqın parlaman seçkilərini qazanan Sədr cəryanının lideri Muqtəda Sədr, İran və Amerikanın Əraq dövlətinin təşkilinə qarışmaların qəbul edilməz bir qonu adlandırdı. Əraq parlamanında 54 qolduğa sahib olan Sədr Cəryani və Sairon listəsinin lideri Muqtəda Səd, İran və Amerikanın izni olmadan Əraqda dövlət təşkil tapanmaz deyən yancılarına qarşı elə dedi. İran və Amerikanın Əraq dövlətinin təşkilində və bu ölkənin iç işlərindəki qonularda dixalətləri qəbul olan bir qonu deyildir. O sözlərinin ardında artırdı, İran bizim qonşumuzdur. Biz İran ölkəsinin işlərinə başqa ölkələrin qarışmasını qəbul etmədiyimiz kimin, ümid edirik o da bizim işlərimizə qarışmasın. O, ha belə Amerikanın Əraq dövlətinin iç işlərinə qarışmasına izin verməyəcəyik deyə vurğuladı. Artırmalıdır ki, Əraqın keçən seçkilərində Müqtəda Sədrin başçılığı ilə 54 qoltuğu əldə edən Sairon ehtilafı bu seçkilərin birinci qazananı oldu. Hadiyol Amiri başçılığı ilə 74 qoltuğu olan Əlfət ehtilafı və Başbaxan Heydər Əl-İbadi başçılığı ilə 42 qoltuğun sahibi Ənnəs ehtilafı 2-ci və 3-cü sırada yer aldılar. Məsud Barizanının partiyası 25 qoltuq, Cəlal Talibaninin ailəsinin partiyası 17 qoltuq və Qoran Hərəkəti 5 qoltuq və Kərkukun Türkəmənləri 3 qoltuq Əraqın parlamanında kəsb etdilər. Deməliyik ki, bu seçkilərdə qatılanların oranı 44.25% idir. Bir dahakı gündəm proqramına qədər saygılar, hörmətlər.